Mən sizi bu gün bu mərasimdə səmimi qəlbdən salamlayıram və belə bir qeyri-adi görüşdə hamımızın bir yerdə olmağından çox məmnunum. Mən Azərbaycan prezidenti kimi Azərbaycanda mükafatları verirəm. İnsanları təltif edirəm. Hamısını mən edirəm. Amma indi Azərbaycanda ilk dəfədir ki, məni təltif ediblər və mənə mükafat veriblər. Ona görə bu həqiqətən çox əlamətdar hadisədir. Və bu hadisə və bu hadisə münasibəti ilə mən Çingiz Mustafayev fonduna ANS-lər televiziya, radio televiziya qrupuna öz təşəkkürümü, minnətdarlığımı bildirmək istəyirəm. Bu hədiyə mənim üçün çox qiymətlidir. Ən birinci, onun adına görə. Çingiz Mustafayevin adını daşıyan fond Azərbaycanda artıq uzun illərdir ki, fəaliyyət göstərir. Ancaq bu fond milli qəhrəman Azərbaycan jurnalistlərindən istedadlı bir jurnalistin xatirəsinə yaranmış fonddur. Çingiz Mustafayevin qısa müddətli həyatı onun Ermənistanla Azərbaycana təcavüz etdiyi illər, ilk illərdə bir jurnalist kimin çox cəsarətli və məharətli fəaliyyəti nümunə olmuşdur, böyük örnək olmuşdur və hesab edirəm ki, Azərbaycanın bütün jurnalistləri üçün bu həqiqətən böyük nümunə olmalıdır. Hər bir vətən yolunda şəhid olan insan qəlbimizdə, xalqımızın qəlbində yaşayır və yaşamalıdır. Ancaq belələri Çingiz Mustafayev kimi jurnalist sənətinə məxsus özünü o müharibənin qızğın devrində odun ateşin qabağına qorxmadan soxaraq həqiqətləri xalqa və dünyaya çatdırmaq arzusuyla yaşayan insanın xatirəsi bizim üçün daha da əzizdir. Ona görə də bu hədiyə mənim üçün böyük əhəmiyyət kəsb edir. ANS Azərbaycanda ilk müstəqil tele kanaldır. ANS-in yaranma tarixi məlumdur. O müxtəlif formalarda hələ 90-cı ilin əvvəllərindən başlamışdı fəaliyyət göstərməyə və bu da məhz Çingiz Mustafayev onun qardaşı Vahid Mustafayevin və digərlərinin
səyləri nəticəsində onların qarşısı alınmışdır, bilirəm, bir neçə də bağlanmışdır, qadağan edilmişdir. Ancaq bunlar öz tutduğu yoldan çəkilməmişdir. Demək, bunlar da Çingiz Mustafayevin xüsusiyyətlərinə sadiq olaraq öz yolları ilə inatla getmişlər. Və Azərbaycanda özəl televiziya şirkətlərinin yaranmasının əsasını qoymuşlar. Təbiidir ki, bu özəl teleşirkətlər hamının xoşuna gəlmir. Bəzən burada olanları da narahat edir, incidir. Bəzən bəzi verilişləri heç mənim özümün də xoşuma gəlmir. Mən bunu açıq etiraf eləməliyəm. Ancaq nə etmək lazımdır? Dözmək lazımdır. Çünki bizim demokratiyanın, söz azadlığının, mətbuat azadlığının, insan azadlığının yollarından biri də budur. Biz bu yola düşmüşük və Azərbaycanda dövlət müstəqilliyini əldə edəndən sonra biz bəyan etmişik. Mən bugün Azərbaycanın prezidenti kimi deyirəm, bəyan etmişik ki, bizim yolumuz demokratiya yoludur, siyasi pluralizm yoludur, insan haqlarına hörmət yoludur, bazar iqtisadiyyatı, sərbəst iqtisadiyyat yoludur. Bu yolla ancaq bizim qurduğumuz, yaratdığımız hüquqi, demokratik, dünyəvi devləti qurub inkişaf etdirmək olar. Biz bu yolda çox işlər görmüşük. Ancaq bu yol heç vaxt hamar olmuyubdur. Və əgər biz bu yolla gedərək, kənardan tənqidlər eşitməsək, buraxılan səhvlər haqqında deyilən haqq sözləri eşidib, qavrayıb, onlardan nəticə çıxartmasaq, ancaq elə özümüz necə bilirik, elə etsək, onda təəssüf ki, təbii ki, biz çox səhvlər buraxarıq. Elə indiyə qədər də səhvlər buraxılıbdır. Mən etiraf edirəm ki, bizim bu getdiyimiz yolda səhvlərimiz də olubdur. Qüsurlarımız, noksanlarımız bugün də var, hamısı var. Amma bunları bəzən hakimiyyətdə olan icra orqanlarında işləyənlər görmürlər, ya görə bilmirlər, ya görsələr də əhəmiyyət vermirlər. Ancaq bizə azad mətbuat və o cümlədən xüsusən müstəqil telekanallar vaxtı-vaxtında müəyyən məsələləri xatırlatmasa,
tənqid etməsə, yenə də deyirəm, səhvlər daha da çox olar. Məsələ, dünən axşam mən aynı hesab baxırdım. Orada verdilər ki, bu bayıldan o sürüşmə ilə əlaqədər bir sürət göstərdilər. İnsanları çıxartmaq istəyirlər. Onlar müqavimət göstərir. Haki salıblar. Polis gəlibdir. Sonra da onun dalınca ikinci bir sujet. O nə idi, mən yadımda qalmadı. Elə həmin... Mingəçevirdə, doğrudaşdır. Mingəçevirdə qaçqınlar üçün orada biz yer ayırmışıq ki, evlər tikilsin və onlar o oradakı o tutduqları devlət binalarından, məktəblərdən və xüsusən orada qayaqçılıq üzrə çox əhəmiyyətli olan bizim bir sport bazamız var. O, beynəlxalq xarakter daşıyan bir sport bazadır. Orada onlar vaxtı ilə yerləşdiriblər. Onlar oradan köçürsünlər, bir də orada o yaşadığı yerlər münasib yerlər deyil. Amma onları, indi tikilən evlər görsənir, televiziyada bəzən onları göstərir, oraya köçsünlər. Orada da narazılıq var ki, güya o yer düz seçilməyibdir, şoranlıqdır falan. Bu iki sujəti mən gördüm axşam. Fikirləşdim ki, indi sabahları mən soruşacağım ki, bu məsələ nədir? Ancaq sabaha qoymadım, bir saatdən sonra götürdüm başını hazır rəssadəmi, telefonla narahat etdim evində. Dedim ki, mən televizora baxırdım, ANS kanalına, belə şeyləri gördüm. O dedi, mən də gördüm. O mənə izahat verdi ki, insanlar deyir, anlaşılmaz hərəkətlər edirlər. Onun dediyini mən deyirəm. Orada bayılda zona var, sürüşmə gedir. Bir iki dəfə ki, orada böyük sürüşmədən faciələr oldu. İndi orada aparılan müşahidələr göstərir ki, sürüşmə ola bilər və o sürüşmə olan yerlərdə insanlar yaşayırlar. Onları başqa yerə köçürmək istəyirlər. Köçmək istəmirlər. İndi mənə dünən deyir ki, o yerdə ki, bunlar planlaşdırmışlar ki, hamını köçürsünlər. İndi yerli orqanlar, icra orqanları təbiidir ki, nəzarət etməyiblər. Bax, elə pis işləyiblər ki, gəlib o yerlərdə oradan çıxma əvəzində yeni evlər tikiblər. Qanunsuz. Və orada tikilən ilə hamısı qanunsuzdur. Özdə deyir, onun nə kanalizasiyası var, nə fotoprovodu var, başqa şeylər yoxdur. Amma oradan da köçmək istəmirlər. Mən televiziyadan belə başa düşdüm ki, o qışqırır ki, deyir, mən pulumu ver, mən köçüm. Çünki onlar üçün pul vermək lazım ki, keçsinlər başqa yerdə ev alsınlar. İndi bu problem deyil. O verilən pula gedib ev ala bilərlər. Ancaq indi bilməm orada vəziyyət nətərdir. Mən onu demək istəmirəm. Mən bunları rəssadiyə dedim. Əlbəttə ki, rəssadə bunu görmüşdü. Amma belə də dedi ki, yaxşı da biz bunu eləyirik. Nə lazımdır ki, bunu versinlər? Mən dedim, indi sən belə deyirsən, amma indi hər bunlar verməsəyirlər, biz də görməzdi yaxı. Sənə gəlib deyirlər ki, eləyirik, sən də mənə deyirsən ki, eləyirik, biz də rahatlanırıq. Amma bunlar verəndən sonra, indi biz məcburuq ki, bu işə qarışaq və aydınlaşdıraq. Burada həqiqət nə yerdədir? Əgər doğrudan həqiqət bu icra orqanlarının tərəfindədirsə, onda bildirək ki, belədir, yox, belədir, yoxsa belə deyil.
Yəni mən dünənki axşam hadisəni deyirəm. İndi rəstədə də istirahat eləyir. Axşam mən də istirahat eləyirəm. Ancaq aynısına baxıram və aynısından bunu görürəm. Baş nazirə telefon edirəm və baş nazirə bu arada göstərişlər verirəm. Bu fakt özü özlüyündə demək bu özəl televiziya kanalının sizinkinin, sabah da öbürsünün, öbürsünün bizə köməkdir. Ona görə də mən bu faktla onu bir də təsdiq etmək istəyirəm ki, sərbəst azad mətbuat və o cümlədən özəl televiziya kanalları demokratik ölkədə geniş yayılmalıdır, inkişaf etməlidir və birlikdə bizim hamımızın ümumi milli mənafelərimizi təmin etmək üçün çalışmalıdır. Amma bu sahədə qüsurlar da var. Xüsusən bəzi qəzetlərdə onlar şeylərdə ifratçılığa yol verirlər. Jurnalistika etikası tamam pozulur. Və beləliklə onların bəlkə də bəzi hallarda, hətta bir çox hallarda ədalətli tənqidləri onların o ədalətsiz bəzən verilişləri, yazıları olduğu halda heç o ədalətsiz də qəbul olunmur. Amma buna da mən baxıram bir böyük bir proses kimi. İndi AYNES televizyon kanalı mən dedim bir gündə inkişaf etməyib. 12 ildir siz dediniz? 13 il. 13 ildir. Amma birinci ildən indiyə qədər görün bu televiziya kanalı nə qədər dəyişibdir. O cümlədən yeni, ondan sonra yaranmış kanallar Space kanalıdır, Lider kanalıdır, AzTV kanalıdır, özəl kanal. Görürsünüz. Siz demək burada bu cığırı açmışsınız. Sizin dalınızca da gedirlər. Sonra mənə deyirlər rayonlarda belə kanallar var. Bölgələrə xidmət edirlər, rayonlara xidmət edirlər. Ona görə mən sizin telekanal haqqında öz fikrimi deyirəm, hörmət etirafımı bildirirəm, müsbət işlərinizi qiymətləndirirəm. Amma məsləhət görürəm ki, nöqsanlarınızı dardan qaldırın. Bəzən bu jurnalistlərə belə gəlir ki, pullar nöqsansızdır. Onda mənim yadıma məktubat düşür. Məktubat oturubdur, bilirsiniz də. Deyir ki, mənim eybim nədir? Fikirləşir, fikirləşir. Deyir, mənim eybim eybsizlikdir. İndi əgər siz də özünüzü tamam eybsiz hesab etsəniz, onda alacaqsınız məktubat. Mən istəmirəm ki, siz məktubat olasınız. Bəlkə sizin vaxtınızı mən çox alıram, ancaq bu sözlər mənə belə yer ki, burada deyiləsi sözlərdir, mən bunları deməliyim. O ki, qaldı o məsələlər hansıları siz yüksək qiymətləndirmişsiniz və bununla əlaqədar məni ilin adamı etmişsiniz. Burada da siz məsələləri düzgün tutmuşsunuz. Yəni, bununla mən onu görürəm ki, siz məsələlərin hansının nə qədər Azərbaycana hansı səviyyədə faydalı olduğunu müəyyən etmək qabiliyyətinə maliksiniz. Həqiqətən o siz indi qeyd etdiyiniz məsələlər Azərbaycan üçün çox əhəmiyyətli məsələlərdirlər. Məsələ Xəzərin statusu ilə əlaqədar indi siz təsəvvür edin. 94-cü ildə biz Azərbaycanın neft strategiyasını həyata keçirərək
ilk böyük kontrakt imzaladıq. Əsrin kontraktı adlandırdılar. Bu dünyada bir bomba kimi partladı. Və təbiidir ki, başladılar bunun ətrafında müzakirələr aparmağa. O vaxta qədər Xəzərdə nə qədər dəniz neft var, nə qədər neft çıxartmaq olar, nə etmək olar, heç kəs yadına salmırdı. O cümlədən Xəzəryanı dövlətlərdə, o cümlədən Rusiyada və başqa Xəzəryanı dövlətlərdə. Amma biz bu kontraktı imzalayandan sonra və o kontraktda da bilin, həmən 94-cü ildə biz qeyd etmişdik ki, yəni orada yazılıbdır ki, buradan hasil olan neft gələcəkdə Bakı, Tbilisi, Ceyhan neft kəməri vasitəsilə ixrac olunacaqdır. Çünki əgər onu biz müqavilədə yazmasaydıq, bu müqavilə heç bir perspektivə malik olmazdı. Çünki hansısa bir yerdə böyük bir sərvətin, böyük bir neft ehtiyatının, qaz ehtiyatının olması təbii ki, o yerin zənginliyidir. Amma onun istifadə edilməsi imkanları və dünya bazarına çıxarması imkanları olmasa, onun üstündə oturacaqsan, elə ac qalacaqsan. Biz də bunun istifadə etmə imkanlarını tapdıq. Dünyanın böyük neft şirkətlərini cəlb etdik və bunun ixrac olunma yolunu da müəyyən etdik. Ona görə də bu böyük narazılıqlar meydana çıxartdı. İndi biz Rusiya ilə imzaladıq çox yaxşı bir sənəd. Ancaq bir 4-5 ay bu kontrakt imzalandıqdan sonra Rusiya bizə nota vermişdi. Dəyin ki, bizə İngiltəriyədə nota vermişdi. İPİ-yə görə nota vermişdir ki, siz qanunsuz iş görmüşsünüz, Xəzərin statusu müəyyən olmamış, siz kontrakt imzalamışsınız. Mənim xatirimdədir, 6 ay keçmişdi mən İstanbulda, o vaxt ki, Böyük Britaniyanın Xarici İşlər Naziri ilə görüşdüm. Gördüm ki, o belə pərişan bir vəziyyətdə məndən danışır. Deyir, nə edəcəyik? Dedim, nə barədə? Ki, bəs Rusiya belə nota veribdir, indi biz necə işləyəcəyik? Mən dedim ki, siz narahat olmayın, biz işləyəcəyik. Amma ondan sonra nə qədər belə danışıqlar gedibdir, nə qədər müzakirələr gedibdir və nihayət, açıq deyin, Putin, Vladimir Putin, Rusiya, prezident seçiləndən sonra onun Azərbaycana ilk səfəri ki, oldu 2001-ci ilin əvvəlində. Ondan sonra biz bu danışıqları Rusiya ilə sürətləndirə bildik. Yəni, konstruktiv bir məcraya gətirə bildik. Və nəhayət imzaladıq. Qazaxıstanla imzaladıq. Rusiya ilə imzaladıq. İndi üç devlət eyni fikirdədir. Və güman edirəm ki, bizim bu danışıqları davam etdirəcək İranla da, Türkmənistanla da, ümumiyyətcə bundan qutarmır. Xəzəryanı devlətlər vaxt aşırı görüşüb danışmalıdırlar. Ayın 13-də bura İran nümayəndə heyəti, İranın Xarici İşlər Nazirinin nümayəndəsi səfəri ilə gəlir. Belədirmi? Biz burada danışıqlar aparacaq. Sonra Xəzəryanı devlətlərin, ekspertlərin Azərbaycanda keçirməsi nəzərdə tutub bunu eləyəcəyik. Və beləliklə bu problemi, güman edirəm ki, həll eləyəcəyik. Ancaq o, siz qeyd etdiyiniz müqavilənin imzalaması həqiqətən tarixi bir hadisədir. O birisləri də mən saymaq istəmirəm. Hər birinin böyük əhəmiyyəti var. Məsələ, o qəbələ bəli, radiolokasyon stansiyası. İndi də bəziləri deyirlər, düzələtməyiblər, neyləməyiblər. Yaxşı düzələmişik, nə olubdur? 10 ildir qalmışdı belə.
Ne o tarafa geçebilirdi, ne bu tarafa geçebilirdi. Ama indi, indi 7 milyon ondan biz icra, ne de o? İcara hakkı alırız. Suyun pulunu verirler, elektrik enerjisinin pulunu verirler, her bir şey verirler. Ve orada da işlerini görürler. Ve o işlerini görmesi bize zararı yoktur. Ne bizim tabiata zararı var, ne etraf mühite zararı var. Aksine imumi, eğer global noktayı nazardan baksanız, tehlikesiz noktayı nazardan, o taş Rusya için yok. Garp devletler için de çok ahemmiyatlıdır. Bahçe Ceyhan, Bahçe Tbilisi Ceyhan, bəli, bu da çok böyle düğüne düşmüş bir şeydir. Ancak biz bunu adım adım ilerli yapardık. Görün ne kadar vakit geçirdik. 97. ilde 97. ilde biz 97 ya 98. ildeydi. Türkiye Cumhuriyeti'nin 98. ilde. 98. ilde biz Ankara'da birinci anlaşma imzaladık. Türkiye, Kazakistan, Gürcistan, Azerbaycan, hatta Özbekistan da oraya çelp ettik biz. Amerika Birleşmiş Devletleri orada çok faal iştirak edirdi. Çünkü bunu imzalamak çok çetin idi. Ve Amerika Birleşmiş Devletleri'nin o vakti enerji naziri görüşler geçirdirdi, iştirak edirdi. Ve o da orada imzasını koydu. 99. yılda İstanbul'da ATAT'ın zirve görüşünde artık biz saziş imzaladık. Türkiye, Azerbaycan, Gürcistan. Sonra beyanname imzaladık. Oraya Kazakistan da koşuldu. Ve bunların hamısına da Amerika Birleşmiş Devletleri'nin prezidenti Bill Clinton imzasını koydu. Ama ondan görüne şey geçti. Belaliyle biz adım adım, il be il bu proyektin hayata geçirilmesi için ardıcıl surette bu işleri görmüşüz. Ve bunun neticesi geldi çıktı. Şimdi geçen yıl, sentyabrda biz onun temel taşını koyduk. Mart ayında birbaşa dikinti işleri başlayır. 2005. yılda kurtaracak. Ve neft, Bakı, Tbilisi, Ceyhan neft kemeriyle Ceyhan portuna ağacaktır. Bu tarihi bir hadisedir. Hem iktisadi noktayı nazardan hem siyasi noktayı nazardan. Biz bunları etmişik ve çok sağ olun ki siz de bunları kıymetlendirmişsiniz. Kalan meseleler hakkında tabaktınızı almak istemiyorum. Bir de deyirim ki siz görsenir ki bu meselelerin imumi milli ehemmiyete malik olmasını düzgün tutabilirsiniz ve burada da düzgün tutmuşsunuz. Burada objektif olmuşsunuz. Bazı hallarda objektif olmuşsunuz ama burada objektif olmuşsunuz. Sizin objektifliğine göre de ben belki şimdi burada bir mükafatım olsaydı ben size bir mükafat verirdim. Ben senin ailen burada çok memnunum görmekten. Çingiz Mustafa'nın anası, atası, sonra kardeşim. Ha? Kardeşim. Kardeşi, sonra senin dayın, hanım. Emin. Emin. Geçmişte 13 yıl benim kümeçim işteydi merkezi komutada. Bunlar tanıyırlar. Evet. Uşaklar hamısı, bir de sizi salamlayıram. Ve çok şadam ki sizin aileden böyle büyük bir işler meydana çıktı. Çok sağ olun. Teşekkür ederim. Çok sağ olun.